Həyata keçirilən bütün
məqsəd yönlü tədbirlərin həyata keçirməsində vasitəsi bir başa rəhbəri olan Əli xanıma təşəkkür edirəm ki, bugün hər kəsə mətbuatı və mətbuat orqanlarına böyük diqqət və qayğı göstərir. İradə xanımın yerlərdə keçirdiyi görüşlərdə biz şəxsən yaxından iştirak edirik. Sakinlərlə keçirdiyi görüşlər, bütün sahələrdə gedən iqtisadi inkişaf, hər bütün sahələrdə olan inkişafı biz gözümüzün önündə görürük, canlandırırıq. Ona görə İradə xanımıza təşəkkür edirik ki, həqiqətən bu günlərimiz siz mətbuata böyük diqqət göstərirsiniz, qayğı göstərirsiniz, bu gün dəvət edib bir araya. Bu, demək olar ki, bu Afşoron xəbər saytının 5 yaşı tamam olması həm də mətbuatı bir yerə toplanması oldu. Çox xoş oldu həqiqətən də. Uğurlar arzu edirəm Şamo, uğurlar arzu edirəm sayta. Bu saytın bir amalı var, dövlətə və dövlətçiliyə xidmət etmək. Rayonun da amalı, milli amalından ibarətdir ki, bugün dövlətə sadiqliyi nümayiş etdirmək. Ve iqtisadi inkişafda her zaman Afşoronda görmek hoşdur. Biz de bunu ürəklə işıqlandırmaq borcluyuz. Sağ olun.